Komanda rəhbərləri Rəhimə, Rəhimə və Qərənfil. İndi komandalarınıza adları yenilməyənlər, qaliblər. Aha, indi komandalarınızı seçin, buyur. İlayda. İlayda, gəl arxasına, sən. Əli. Əli, gəl. Sən. Mənsurə. Mənsurə. Firuzə. Məsələn, Aysu. Aysu. Mehri. Mehri. Kitabı qoy, kitabı yerə qoy. Məryəm. Məryəm. Elgün. Elgün. Nərgiz. Nərgiz. Aytad. Aytad. Tez-tez seçin, biraz uşaqla baxın. Teymur. Ən axıra keç. Məhəmmədli Məhəmməd. Məhəmməd. Tahir. Tahir. Mən əsəblər. Sənam. Sənam. Gülçin. Gülçin. Sonra. Məhərrəm. Məhərrəm. Kamran. Kamran. Aha. Sonra. Əbulov Məhəmməd. Yaş. Aha. Sonra. Zülfü. Zülfü, get. Sonra. Salih. Salih. Ayxan. Sən də o biri. Hazırsınız. Saç sistemi neçə cür olur? 4-4. Hansılar? 2-lik, 8-lik, 10-16-lik. Yox, bəs, aha, o düzdür. Bəs, mövqəli saç sistemi nədir, mövqəsiz nədir? Rəqəmlərin yeni dəyişmədən durur. Çizdi arxaya. Aha. 2-lik, deməli, 2-lik saç sistemində hansılar, nələrdən istifadə olunur? 0-1 rəqəmlərdən. O birinci dedi. Sən keç yerə, əli, sən arxaya. Hazırsınız. Amma hazır olmalısınız. Aha. 8-lik say sisteminin ən axırıncı rəqəmi hansıdır? 7. O birinci dedi. Sən, hə, sən arxaya, sən yerə. Amma 2-ci də bilirdi, Zafərin. 16-lıq say sistemində 10 neçədir? Mənə A, B, C, D, D, D. A, A, A. A, Afərin. 11? B, B. 12. C. Afərin. 16-lıq say sisteminin ən axırıncı rəqəmi? F-15. Çizdi arxaya. Tural, mənim dostum sinifimizin ən yaxşı şagirdidir. Burada hansı xassə ödənmir? İnformasiyanın hansı xassəsi ödənmir? Necə? Yaxşı, belə sual verim. Tamlıq ödənir yoxsa yox? Xeyr, ödənmir. Afərin. Etibarlıq ödənir? Xeyr. Aktuallıq? Aktuallıq ödənir. Ödənir. Sən daha yaxşı cavab verirsən. Objektivlik? Objektivlik ödənir. Aha, o daha şeydir. Sən yerə keç, sən arxaya. Gəlin. Mən səs sistemlərinə verir. Aha. İnformasiyanın xassələri hansılardır? Tamlıq, etibarlıq, aktuallıq, objektivlik, tamamlıq, aktuallıq, etibarlıq, anlaşıqlıq. Yaxşı, buna ikiniz də eyni cavab verdiniz. Zaman anlayışı hansı xassəsində var zaman? Yəni, həmin, məsələn, zaman... Tamamlıq, etibarlıq. Zaman. Zaman. Və məsələ üçün... 2000 iniş il Novruz bayramında hava soyuq idi. Bunda hansı xassə pozulub? Tamlıq. Çizdi yerizə. Mən birini tutmalıyıq axı. Hansı xassə pozulub? Özü ikiz də savad uşaqlar. Mən etibarlıq. Çizdi yerizə. Yaxşı, bir şans verirəm sizə ikiz də savad uşaqlar olduğunuz üçün. Obyektiv. İnformasiya. Nə informasiya? Obyektiv informasiya nə deməkdir? Məsələn, göstərə bilərik. Göstərə bilərsən. Məsələn, bir insan, məsələn üçün qarşılıqda bir şey çıxış edir. O çıxışda, məsələn, çox insan ona deməkdir. Nəcə oldu ona? Yaxşı, belə sual verim. Siz ifadə eləyə bilmirsiniz düzdür. Məsələn, desəm ki,
Mənim dostum sinifin ən yaxşı şagirdidir. Obyektivdir yoxsa yox? Deyil. Bilirsiniz əslində. Siz də arxaya keçin. Çox sağ olun. Amma internetdən əldə etdiyimiz informasiyaya demək inanmaq olar mı? Aferin. Noyabr ayının 12-sində Ağsu aşırımında qatı duman olacaq proqnozu kimlər üçün aktualdır? Hava. Kimlər üçün ola bilər? İnsanlar üçün aktualdır ki, havanın necə olduğunu öyrənmək. Bir də dinlə. İnsanlar üçün aktualdır ki, onlar havanın necə olduğunu öyrənmək. Aha, yəni ki, həmin günün. Doğru cavab. Sən yerə, sən arxaya. Hava normaldır deyən Orxanın fikrini obyektiv hesab etmək olarmı? Xeyr. Aferin. Sən arxaya, sən yerə. Hazırsınız? Toğrul dostundan belə bir mesaj aldı. Sabah gəlirəm, məni hava limanında qarşıla. Bu məlumatda nə çatmır? Hansı informasiyaya ziddir? Zamanlı. Aferin. Deməli, nə olmalıdır? Zamanını deməliydi. Bir sual da verin, sonra keçirsiniz. Aha, hava haqqında proqnoz səhv. Hava haqqında proqnoz səhv. Bir də təkrar edirəm. Hava haqqında proqnoz səhv verilərsə, nə baş verə bilər? Yəni, hansı, deməli, xasisə pozular? Yəni, məsəl üçün, hava dedi ki, böyük yağışlıdır. Yəni, səhv oldu. O hansı? Hansı? Mən eşiyə qalınca inib çıxır və eşiyə... Yox, yox. Konkret, mən hansı xasisənin pozulduğunu deyim. Xeyr, Yaxşı. Gezən dəfəki sualı bildiyizə görə bir şans verirəm. Olmasa çizdik, çizdəksiniz. Aha, mühüm bir tədbirin günü və vaxtı bildirilir. Amma yeri bildirilmir. Amma günü bildirilir. Hansı xassa ödənilir? Zaman ödənilir. Yox, xass ödənilir. Hansı ta? Zaman xassa var. O, aktual. Deyirəm ki, mühüm bir tədbirin günü və vaxtı bildirir, amma yeri bildirilmir. Burada hansı informasiyanın xassəsi ödənildi? Dəqiqləşdirilmir də, yəni yeri dəqiqləşdirilmir. Yerizə keçin. Yəni, sual başa düşmədim. Keçin, keçin yerizə. Hazırsınız? Dilini bilmədiyiniz xarici qonağa tarix müzeyinin yerini necə izah edərdiniz? Yəni, burada necə izah edərdiniz? Bu hansı? Burada xassə ödənilməlidir ki, başa düşsün. Yox. Bax, məsələn, gəldi sizdən kimisə yolu soruşdu. Siz necə izah edəməlisiniz ki, xassə ödənsin? Aferin. Sən arxaya, sən yerə. Nağıllardakı informasiyaları nə saymaq olmaz? Yaxşı başqa cür deyim, siz bunun başa düşmədiniz yəqin. O bir sual. Oxumaq istədiyiniz kitab haqqında, sakit, zövqü zəif olan insanın fikrinə inanmaq olarmı? Bunun üçün kimlərdən soruşmaq olar? Bu hansı xassaya olar? Yox, yəni hansı xassaya uyğundur? Aha. Üzeyir Hacıbəylinin musiqi əsərləri haqqında tam informasiyanı harada əldə eləmək olar sizcə? Haradan əldə eləmək olar deyirəm, keç. Hazırsınız? Kitab sözünün ASCII-dəki yaddaşı nə qədərdir? Tutum, yaddaş tutum nə qədərdir ASCII-də? Yox, bəhəmiz. Aferin. Sən yerə, sən aferin. 5 bayt. Düzdür. Aha. Bir dənə söz deyirəm, sizə bir az çətin verəcəm. İnternetdə internetdə hansı tip fayllardan daha geniş istifadə olunur, deyirəm, variantlarda. GIF, BMP, TIFF, PSD. GIF, BMP, TIFF, PSD. Aferin. Sən yerə, sən aferin. Sakit. Məktəb sözünün Unicode-da
yaddaşı nə qədərdir? 12. Bilirəm, ikiniz də yaxşı bilirsiniz, amma o birinci dedi. Sən arxaya sən yerə. Aha. Say. Şəxsi fikirdən aslı olmayan informasiyanı necə adlandırmaq olar? Subyektiv. A, yox. Obyektiv. Duruz da yerə, sən arxaya. Aha. Verilmiş məsələni, verilmiş məsələni həll etmək üçün kifayət edən informasiya necə adlanır? Tam. Aferin. Mən birinci, bu dedi birinci. Sən yerə, sən arxaya. Çünki mən baxmırdım deyirsən. Aha. Gerçək zamanda mövcud və lazım olan informasiya necə adlanır? Gerçək zamanda Gerçək zamanda bir də deyən məsəl ikinizdə çıxacaqsınız. Gerçək zamanda mövcud olan və lazım olan informasiya necə adlanır? Tamlıq. Mən bir dəqiqə. Etibarlı. Çizəyirəm. Kompüterdə olan informasiyanı hansı qurğu vasitəsilə çap etmək olar? Printer. Printer. Mən də deyirəm. Sən gedərsən. Deyirəm. Yazışında hansı işarələrdən istifadə etmək olmaz? Mərtəzədən, droptan. Sən yerə, sən arxaya. Məli deyir, bəli. Başla. Qovluqla nə etmək olmaz? Qovluqla nə etmək olmaz? Deyirəm. Yaratmaq, pozmaq, çoxaltmaq və başlatmaq. Çoxaltmaq. Bir də bir də deyirəm. Bir də saxla. Qovluqla nə etmək olmaz? Yaratmaq, pozmaq, çoxaltmaq və başlatmaq. Çoxaltmaq. Dedilər də yerdən. Yaxşı. Bir də başqa sual verirəm. Kompüterin ən vacib sistem proqramı necə adlanır? Əməliyyat proqramı. Sən yerə, sən də daha arxaya keçməyə yeri yoxdur. Hansı proqram əməliyyat sistemi deyil? Linux, Windows 8, WinRAR, Android 1.4. WinRAR. Aferin. Sən keçirə, sən gəl. Şəklər hansı şəklin atributu deyil? Çözünürlük, ölçü, tip, simvolların sayı. Simvolların sayı. Mən bunları necə seçirəm? Sən arxaya keç, sən gəl. Redaktorunda sənədi cədvələ daxil etmək üçün hansı menüdən istifadə olunur? Insert. Aferin, sən keçirəsən, gəl. Redaktorunda diaqramı sənədə daxil etmək üçün diaqramı sənədə daxil etmək üçün hansı menüdən istifadə olunur? İngiliz. Cavidan, stol İngilizcə nədir? Şey, stol table. Birinci qərar. Ya, ya, saymıram. O çox şey verdi. Arxadan stol deyirəm, siz səhər evdən çıxarkən televiziya ilə hava proqnozunu, havanın temperaturunu, küləyin sürətini bu məlumatı necə hesab eləmək olar? Saxla. Klaviyaturan hansı klavişləri var? Ekran. 21, 23, 25, 15, 17, 19. Karantin. Yes, so yes.